Azərbaycanda 25-ə yaxın mağazada quraşdırılan ödəniş terminallarını talayan şəxs saxlanılıb. Bu barədə Qalan Yus. Koma Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, saxlanılan şəxsin terminallardan oğurluq etməsi təhlükəsizlik kameraları vasitəsilə anba qeydə alınıb. Polis əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat-axtarış tədbiri nəticəsində son bir neçə ay ərzində 25-ə yaxın mağazada quraşdırılan ödəniş terminallarını sındırmaqla orada olan maddi vəsaitləri oğurlayan əvəllər məhkum olunmuş. Qəzənfər Babayev tutularaq istintaqa təqdim edilib. Aparılan araşdırmalar Zamanı onun paytaxtın binəyə gədi. Pirallahı rayonları ilə yanaşı, Abşeron rayonu, Sumqayıt şəhəri, həmçinin Tovuz və İsmailı rayonlarında müxtəlif şəxslərə məxsus mağazalarda quraşdırılan ödəniş terminallarından oğurluq etdiyi məlum olub. Qəzənfər Babayevin təkçi Abşeron rayonunun Saray, Masazır, Qobul, Digah və Mehdiyabad kəsəbələrində yerləşən 12 mağazada quraşdırılan terminallardan oğurluq etdiyi müəyyən edilib. Kəzənfər Babayev barəsində məhkəmənin qərarı ilə həbs qət-imkan tədbiri seçilib, istintaq əməliyyat tədbirləri davam etdirilir.